Qısa müddət əvvəl saçlarını uzatdıraraq imicini dəyişən xalq artisti Tünzali Ağayevə şikayətlənib. Ola yazır ki, sənətçi şourun proqramını açıqlamasında yeni görünüşünün ona mane olduğunu vurğulayıb. Səhnədə çox tərləyirəm, oxuyuram su axır, mahının ortasında fen axtarıram. Amma tamaşaçı səni gözəl görmək istəyir, o gözəlliyi də daşımaq lazımdır. Sən tərlədin ya da sənə xoş olmadı, hərdən səhnədə elə korsetlər giyinirik ki, nəfəs dala bilmirik. Elə diktaban ayaqqabıları olur bəzən, üzərində dayanmaq çətin olur. Belə saçların olanda su tökülür, amma sən oxumağa davam edirsən.